gün də Heydər Əliyev, demək Azərbaycan əlifbası və Azərbaycan dilinin təsis olunması haqqında 2001-ci ildə verdiyi fərmanla hər il ölkəmizdə demək avqustun 1-i Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd edilir. Dil hər bir xalqın kimliyini, mənliyini göstərir. Bizim ana dilimiz, yəni Azərbaycan dili illərlə necə xalqımız kimi eləcə də dilimiz də tarixin bir çox sınaqlarına məruz qalmış. Lakin bu sınaqlardan üzü ağ çıxmışdır. Dünyada 50 milyondan çox həmvətənimiz bu dildə danışır. Məhz biz bu dildə öz demək tariximizi, mədəniyyətimizi dünyaya tanıtmışıq. Məhz biz bu dildə müstəqilliyimizi dünyaya elan etmişik. Məhz bu dil dünyaya dahilər bəxş etmişdir. Azərbaycan dilinin saflığını qorumaq, onu yad ünsürlərin təsirindən uzaqlaşdırmaq hər birimizin borcudur. Məşhur rus pedagogu Uşinski demişdir ki, hər hansı bir xalqın vətənini, torpağını, var dövlətini əlindən alsan, o xalq ölüb bitməz yaşayar. Lakin hansı bir xalqın dilini əlindən alsan, o xalq məhv olar, yaşamaz. Məhz biz də həmişə öz dilimizin saflığını qorumaq. Əgər bizə anamız beşik başında bu dildə layla çalıbsa, əgər bizim himnimizin sözləri məhz ana dilimizdədirsə, bundan gözəl nə ola bilər? Bizim dilimizə biz əgər ana dili deyiriksə, dilimizi vətənimiz qədər, anamız qədər seviriksə, bundan gözəl nə ola bilər? Eşq olsun ana dilimizə. Ana dili bizim varlığımız, mənliyimiz və kimliyimiz. Şah dağına söz istəyirəm, çatsın hay harayım dinləyənlərə. Mən nankör deyirəm, naciz deyirəm, öz ana dilini bilməyənlərə. Bu dil şirinlikdə şərbət kimidir, anamız vətəndə qürbət kimidir. Öz ana dilini bilməyənlərə, içim qoy gözlərindən qoy ilim itim. Qəzəb ümmaniyəm yoxdur sahilim, ilan zəhərindən acıdır dilim, öz ana dilini bilməyənlərə. Döyüşlərə bəkiyib el pula dolun, zirvaya uçmağa dil qanad olur. Torpağın sevinci dərdi yad olur, öz ana dilini bilməyənlərə. Dədim Qarabağ şikastəsiyəm, zeyir nəfəsli gül dəstəsiyəm, Vaqifin vurğunun nifrət səsiyəm, öz ana dilini bilməyənlərə. Yad dildən vayım olub kişi dilənməz, bu ləkə üstündən heç vaxt silinməz. Füzuli şehirdə kimdir bilinməz, öz ana dilini bilməyənlərə. İlk dəfə ana söyləyirik biz, ana dili adlanır bizim iç dərsliyimiz. İç mahnımız laylanır, anamız öz südüylə, içir ruhunuza bu dildən gilə gilə. Bu dil bizim ruhumuz, eşqimiz canımızdır, bu dil bilmirimizə əhdi peyanımızdır. Bu dil tanıtmış bilə, bu dünyada hər şeyə, bu dil əzdağımızın bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz tək qoruyub nəsillərə biz dərdiyəm. Uza dağların, sahı zəzamətindən, yatağından çıxmayan, çayların müddətindən, bu torpaqdan, bu yerdən, elin səsindən qopan, yanaqın rəhbərlərindən, günlərin rəklərindən, çiçəklərin yerindən, min gözünün muğanın sonsuz genişliyindən, ax saçlı babaların ərdindən hamalıdan, qopan səslə yarandın, sən xalqın aldığı nəfəsindən yarandın. Ana dilim səndədir, xalqın ədri hikməti, ərəb oğlu məcnunu, dərdi səndə dil açmış, ürəklərə yol açan, Füzulinin sənədi, ey dilim qüdrətinlə dünyalara yol açmış, səndə mənim xalqımın qəhranlar dolu, tarixi varaqlanır. Səndə neçə min ilin, mənim mədəniyyətimin şan şöhrəti saxlanır. Mənim adım sanımsan, namusum vidvanımsan. Böyük-böyük salamlardan sən danışıb dinən zaman, arzularım açır titər, gözlərində gülür cahan. Ana dilim, ana dilim, Füzulinin nəfəsi sən, qərbi-qərbi ölkələrdə doğma vətən əvəzi sən. Ana dilim, ana dilim. Sözdən danışmışam ana dilim. Kimdir yabanı sən, dillərlə rəvayisi, vurur.